bir görüntü göstərəcək ekranımıza, maraqlı bir görüntü gələcək. Təqdim edə bilərik mi Zaur? Təqdim edə bilərik. Baxaq bizim ekranımıza. Bu mənim baş, bu biz sizin necədir? Mənim başımın bəlası. İndi də tamaşaçılar başa düşməyəcək, deyəcək ki, şəxsiyyət vəsiqəsidir də, nəyi başının bəlasıdır? Hamının şəxsiyyət vəsiqəsi olar. Olar. Amma diqqət yetirsəz görərsiniz ki, Aşıq Namiqin şəxsiyyət vəsiqəsində soyadı Hüseynov, adı Namiq, atasının adı Cəbrayıloğlu. Sən atan bildiyinizə görə Aşıq Fərhaddır. Allah can sağlığı versin. Sağ olasın. Fərhad oğlu olmalısan sən. Hər yerdə Fərhad oğlu kimi gedir. Özün yandırmısan, özümü. Yox, indi bu karantin çıxanda da neyini bir şəxsiyyət vəsiqəsini göndərməlisən ki, icazə versinlər. Mən də... Biz də onu tutmuşuq da oradan. Hələ bunu indiyə qədər heç bir kanalda, heç yerdə bunu ilk dəfədir bunu edirsiniz, amma keç getməzdi. Amma olsun da nə fərqi var ki, kişinin adı o vaxtı adı Cəbrayıl qoyublar. Cəbrayıl, babam rəhmətli bu kişinin adını Cəbrayıl qoyub. Sonra deyiblər ki, Cəbrayıl nədir? Bunu dəyişiblər, Fərhad olub. Daha dokumentdə dəyişmək olub. Deyirəm, ayata, bəlkə Cəbrayıl orada dəyişək. Deyir, abala, mənim 65 yaşım var. İndi sən mənə bu qocalan vaxtında gəlib dokument adımı dəyişdirsən. Aha. Bax, belədir. Yaxşı, bəs sən niyə Namiq Cəbrayıl oğlu təxəllüsünə çıxmadın, Fərhad oğlu? Yox, yox. Fərhad kimi tanındığına görə mi? Atam mənim bilirsiniz ki, ustad aşıqdır. Təbii, bilirəm, söylədim. Hansı ki, sənə gəlinlər gətirdin, deyir, qızlar köçürdün, çox nəmərlər aldın, ay Mirzə dayı, aşıq şeiri var. Yəni, kişi girlərdə aşıq Fərhad kimi tanınır. Sadəcə olaraq dokumentdə Cəbrayıl kimi gedir. Da mən də bu dokumentdə da bu dokumenti mən dəyişdirə bilmərəm ki. Aha, bizdən başqa görən olmuşdur, heç sual vermişdir? Yox, valla yox, tam, yox, olub, mediada yox, amma hansı ki, polis işçiləri, birdən olur ki, cərmələrimiz zədə olanda, gedən deyirlər ki, bəs, mən deyə, aşıqına bax, bəs, Fərhada olursan axı, deyirəm, valla, dəqmentə belə olub, deyirlər, nəsə sən, deyirəm, valla, bu sənətdir, bu dənə. Narahatçılıq yaradıb deməli, sən bilmirsən, bizim komanda hər şeyi görür. Sizin komanda, bizi kəsin, mən var. Hərəsində 7 can var, bayaq demişəm onlara. Bu 7 can, nə, çox... Qeyrada, tarix nadiri deyir, yarıya qədər oxumuşdum. Hələ də sən bilmirsən də bizim verilişin adı hardandı, niyədir, hə? Bugün gəlmişdin, onu soruşasam. Birazdan deyəcəksin. Çox maraqlıdır var, ha? Biz bunu dəfələrlə açıqlama vermişik, amma bugün sən... Verilişlər var ki, Müsarə xanım, canı şirin, o 10 ildir, 5 ildir gedir, tam səmmi deyirəm, ad da önəmlidir, hə? 7 canlı sözün əsr mənasında, mən özüm də bir kanalda aparıcı oldu, reytək cədvəri gəlib, baxıram, bütün darbadağın etmişsiniz reytingləri. Maşallah olsun. Eşək görünürmü? Sükanı belə saxla. 7 canlı birinci görünürmü? Əla.